El-Qalam Qalam surəsi Merhamətli və rəhimli Allahın adı ilə Nun and olsun qələmə və qələmə alınanlara Məhs Rəbbinin mərhəmətinə görə sən dəli deyilsən Şübhəsiz ki sənin üçün tükənməz bir mükafat hazırlanmışdır Həqiqətən də sən böyük əxlaq sahibisən. Sən də görəcəksən, onlar da hansınızın dəli olduğunu. Şübhəsiz ki, Rəbbin onun yolundan azanları və haqq yolda olanları daha yaxşı tanıyır. Elə isə haqqı yalan sayanlara güzəştə getmə. Müşriklər istəyirlər ki, sən onlara güzəşt edəsən. Onlar da sənə güzəşlətsinlər. İtaeyət etmə hər tez-tez andıçənə, alçağa, qeybət edənə, dedikodu yayana, xeyirə mane olana, həddi aşana, günahkara, daş ürəkliyə, bunlardan sonra da başqasının adını mənimsiyən fırıldaqçıya O adam var dövlət və oğul uşaq sahibi olsa belə. Ayələrimiz ona oxunduğu zaman bu keçmişdəkilərin əsatirlərindəndir deyər. Biz onun burnuna damğa vuracağıq. Həqiqətən biz bağ sahiblərini sınağa çəkdiyimiz kimi onları da sınağa çəkdik. O zaman bağ sahibləri Səhər açılanda bağda olan meyvələri mütləq dərəcəklərinə and içmişdilər və heç bir istisna da etməmişdilər. Onlar yuxudaykən Rəbbinin əzabı o bağı bürüdü. Bağ yanıb zülmət gecə kimi qapqara oldu. Onlar səhər qalxdıqda bir-birlərini çağırdılar. Əgər meyvə dərəcəksinizsə Bağınıza erkən gedin. Onlar bağa yollandılar. Yol boyu da bir-birlərinə belə pıçıldayırdılar. Bu gün oraya yanınıza heç bir kasıb girməsin. Onlar bu məqsədlə kasıbları bağa buraxmamağa qadir olacaqlarını zənn edib erkən getdilər. Bağı görəndə isə belə dedilər. Deyəsəm biz düz gəlməmişik. Heys. Biz bu bağın xeyrindən məhrum olmuşuq. Onların ən insaflısı dedi. Məğer mən sizə Allahın şəhninə təriflər söyləyin deməmişdimmi? Onlar dedilər: "Rəbbimiz pakdır, müqəddəsdir. Həqiqətən də biz özümüzə zülm etmişik." Onlar dönüb bir-birlərini qınamağa başladılar və dedilər vay halımıza biz həddi aşanlarıq ola bilsin ki Rəbbimiz bizə bu bağın əvəzinə ondan daha yaxşısını versin əlbəttə biz Rəbbimizə yönəlirik dünyadakı əzab belədir axirət əzabı isə daha böyükdür kaş biləydilər Şübhəsiz ki, müttəqilər üçün Rəbbin dərgahından nəyin bağları hazırlanmışdır. Biz heç müsəlmanları günahkarlara tay tutarıq mı? Sizə nə olur? Necə hökm verirsiniz? Yoxsa sizin elə bir kitabınız vardır ki, isyankarla itayətkarın eyni olduğunu ondan oxuyursunuz? Ya da onda bəyəndiyiniz hər bir şeyin sizin olacağı yazılmışdır. Yahut bizimlə qiyamət günnədəki əhd bağlamısız ki, istədiyiniz hər şey sizin olacaqdır. Onlardan soruş ki, kim buna zamin duracaqdır? Yoxsa onların şərikləri vardır? Əgər doğru danışırlarsa, onda qoy şəriklərini gətirsinlər ayağının açılacağı və onlar səcdiyə çağırılacaqları, lakin buna qadir ola bilməyəcəkləri gün. Onların bağışları yazığı görkəm alacaq, özlərini də zillət bürüyəcəkdir. Hər çənd ki onlar dünyadaykən sağ-salamat halda səcdə qılmağa dəvət olunurdular. Bu sözü yalan sayanları mənim möhtəmə burax Biz onları toplayıb bilmədikləri bir yöndən tədricən əzaba sürükləyirik. Hələlik mən onlara müəllət verirəm. Şübhəsiz ki, mənim kəfirlər üçün qurduğum hiyləm çox güclüdür. Yoxsa sən onlardan bir muzd istəyirsən və onlar da ağır bir borca düşüblər, yoxsa qeyb onların əlindədir və onlar da ona baxıb istədiklərini yazırlar. Sən öz Rəbbinin hökmünə səbr et və balıq sahibi Yunus kimi olma. O zaman o qəm qüssə içində Rəbbinə dua etmişdi. Əgər Rəbbinin mərhəməti ona yetişməsəydi, o qınanmış halda heç bir bitki bitməyən boş yerə atılacaqdı. Lakin Rəbbi onu seçib əməli salihlərdən etdi Həqiqətən kəfirlər zikri eşitdikləri zaman öz baxışları ilə az qala səni gözə gətirələr Onlar çarəsizlikdən o təlidir deyirlər Halbuki bu Quran aləmlər üçün öyüd nəsihətdən başqa bir şey deyildir